Azərbaycan Milli Elmlər Akademiyasının Prezidenti Katibliyinin rəisi, siyasi elmlər doktoru Eldar Qurbanoğlu Əmirov saxlanılıb. Kanal 13 Unikal Orqa istinadən xəbər verir ki, Əmirov hüquq mühafizə orqanlarının həyata keçirdiyi əməliyyat zamanı tutulub. Qeyd edək ki, Əmirov bugün Azərbaycan Milli Elmlər Akademiyasının Prezidenti vəzifəsindən istifa verən Ramiz Mehdiyevin baldızı oğludur. O, Ramiz Mehdiyevin Prezident Administrasiyasında rəhbər olduğu vaxtlar onun köməkçisi də işləyib.